Dəyərli izləyicilərim, Allahın salamı olsun sizlərə. Üç otaq bir mənzillə qarşınızdayam. Super təmirli, kapitallı bir təmirli 94 kvadrat qanuni 3 otaq. Dəyərli izləyicilərim, evimizin təmirini görürsüz. Tavan hissəsində zəhmət olmasa göstər. Çox bahalı təmirdir. Amma münasib qiymətə bu evi sizə təqdim edirəm. Zal hissəsidir. Zal hissəsinə bax, qapılar belə cam şüşə ilə qoyulub. Burada bizim bax belə gözəl giriş hissəmiz mövcuddur. Kermaqranit olan hissələr hər biri istif oldu. Proyekt çox gözəldir. Həqiqətən könülaçıcı bir evdir. Bax belə gözəl tavana qədər yeni dizaynda olan mətbəx mebelimiz yığılıb. Bu hissədə hamam sanuzel ayrı-ayrılıqdadır. Evimizin təmiri həqiqətən çox gözəl təmirli. Tavanı da göstər yanıma görün. Ucuzlu materiallardan istifadə olunmayıb, dəyərli izləyicilərim. Hamam sanuzel də istif oldu. Burada da bizim bax bir yataq otağımız. Evimizdə maşallah güzgüdən boldur. Göz dəyməsin. Deməli, evimizin start qiyməti, dəyərli izləyicilərim. Yerləşmə yeri Xırdalanın demək tam mərkəzində yerləşir. 3 nömrə məktəbin yaxınlığında, bütün yaşayış obyektlər prospektə yaxın bir yerdədir. Bakı-Sumqayıt yoluna yaxın bir yerdədir. Xırdalanın çox qəşəng bir yerindədir. Bu da üçüncü otağımız. Qiymət də start qiyməti bu evin 144 min manata təklif olunur. Real alıcı ilə də aşağı-yuxarı qiymətdə razılaşma olacaq. Aformleniya xərcləri sahibi tərəfindən qarşılanır. Kim istəsə kupça da ala bilər. Allah alana da, satana da xeyir versin inşallah.